Her yan öğrenin suyu içinde de bu yine akıl gördüğü o suyu. Her yan sudur. Burada da su, burada da su. Divallarla sundan su akıl. Burada da bak canlı Allah bu şey. Balayı da sudur öyle. Bir de tezice pencereyi bağladım. Gördüm nasıl keçdi pencerenin kabağından. Açtım gördüm ki bir de bu mənzara. Göz kabağında da çardak yoktur. Yağış da yağır. Su da dolur evə. Yani bunun karşısını almaq lazım. Ya da hiç olmazsa brizentlə, nəylə də bir şeylə təminləsələr, hiç olmazsa brizent örtər ox üstünə. Heç olmazsa yağan yağış, heç olmazsa evə də olmasın. Çünki mənim evimə də olsa, oradan aşağı düşə-düşə bütün evlər batıra-batıra gələsidir. Maşınımız təhmənim yox, amma maşın zərər görübdür. Kırışamız tutdu. Müvafiq orqanlardan xahiş edirik. Şirkətlər bu çardağı düzəldən hər halda bir şirkət var ki, yəni üzbəüz binanın şirkət kırışası uçmayıb, bizim kırışı uçuddu. Yəni sağlam bir kırışa düzəlsəydi hər halda bu vəziyyətlə heç birimiz qarşılaşmazdıq. 10 dənə, 8-10 dənə maşınlara ziyan dəyirdi. Yəni bu 200-300 manatlıq bir xərc də öldü. Yəni xərci də çoxdur. Beli əzilibdi, qabaq hissəsi əzilibdi. Dam kreşi uçub maşının üstünü tamamilə zərər vurdu maşına. İndi göz qabağında hər şey öz özünə şəhmis olsun, baxmış olsun. Yəni tam mənim maşınımda öldü. Qonşularda da bir 7-8 dənə maşın var ki, zərər dəyib hamısına. İndi hər halda bu nəzərə alınır. İnşallah ki nəzərə alınır, baxarlar, gələrlər.